Sən də komandasan? Hə, adın nədir? Atin. Gəl, gəl, dur, prezidentin yanında çəkil, bir şəkildə, dur. Sən özün özü rütbə vermişsən, general. Bu mənim sal həyatı. Prezident rütbə verir. Burada yaşıyorsan. Neçə yaşın var? Neçə? 4 yaşın var. Kimdən yaşıyorsan? O ki, anandı, yoksa nənəndi? Anam. Anandı. Uşaq hoşuna gəlir. Bu general leytenantsan da sən. Birdən-birə 2 ulduzlu general olmuşsan. Ha? 2 ulduzlu general. Nə istəyirsən, demə. Nə istəyirsən? Şeir bilirsən? Hə. Şeir